fəxr elə ki, azərbaycanlıyıq. Nə olsun ki, asıbıq az imkanlıyıq, nə olsun ki, asıbıq az imkanlıyıq. Mənim də var meyxanadan möcüzüm, sənin bu qar ağır.
Beləliklə 3-cü turun nəticələri D gəlsin məhələsində Buqar orta hesablı 4.3 xal, Mayır isə 3.8 xal toplayıb. Üç turun hükümlerine göre Mahir'in 12.9, Vugar'ın ise 12.7 halı var. Vugar bugün ucuzmadı. Sadece olarak bir balaca Mahir onun üstüne oldu. Yarın finalda ise Mahir çıkacak.